Xəstə 8 aylıq hamilədir. Açılışı var. Tezliyin orada əməliyyatxana hazırlasınlar. Yaşar hələ bilmir onu nələr gözləyir. Günahın yeriyə bilməməsində mənim günahım yoxdur. Bu da tibbin möcüzəsi. Sənin atanın bir həmdərdə ehtiyacı var. Qadını alıb istəşir. Seçim eləmək lazımdır. Bizdən uzaqlaşın. Həyatımızdan çıxın. Deyəsən, günahın varlığı sənin həkimliyinə mane olur. Bağışlayın qızım, sizin adınız nə idi? Sayrışan Işıqlar 14 may, saat 20'de, Xəzərdə.